sana kıymet aferindi. Gören değil bu kız nece de şirindi. Sen zaman bu dar senin öz derindi. Ya süt mü sanmaz ne bomba şeysen. Zanın yansın az ne bomba şeysen. Dostlar, bu videonun baş sponsoru VitaAz'dır, elan saytıdır. VitaAz'da bir şey istəsə sata bilərsiniz və yaxud da oradan yəni bir şeylər ala bilərsiniz də. Yəni ki, mən sizə tövsiyə edirəm bunu. Dostlar, VitaAz'ın linki aşağıda olacaq. Salamun aleykum, habibi. Aleyküm salam. Olar oturmaq. Olar, buyurun oturun. Habibi, mən Dubai'da gəldi. İbn Farid, Arabiya, şeyh. Hop, yaxşı. Siz nədir burada? Heç nə, oturmuşam. Sizin neçə yaşınız var? 21. Çox gözəl. Mənim 11-ci arvad olur sən. Mən sizə vuruldu. Mən çoxdan da yaşayır burada, orada oteldə qalır. Yox, mən evlənmək istəmirəm. Mən bura gəzmək üçün gəldi, turist, şeyh, şeyh. İbni Cavi, İbni Şavil, İbni Faiq, İbni, mənim adlar çox, mən şeyh. Siz niyə mənə fikir vermir? Mən tanış olmaq istəmirəm. Məni bu saat var ya, onun qiyməti 30 min dolar, Biz de orada dilhem, Dubai'da. Hadi yorluq eləmə. İnanmır mənə? Yox, inanmıram. Niyə mənə inanmır? Mənim sepim falan var ya. Olsun da, inanmıram. Çox qiymətli, məndə pul çox. Şeyhə, şeyh. Mənə niyə fikir vermir? Nə boş-boş danışırsan. Salam, salam. Salam, nəliyəcək. Habibi, money. Pul. Dilham. Bəli. Dollar. Euro, nə qədər lazım sizə? Mən burada oteldə qalır. Bir iki manat. Siz kef edin bu puluna. Mən orada oteldə qalır. Nə vaxt gəlsən? Bu çoxdur. Nə vaxt gəlsəniz orada sizə qulluq edər mən. Pul, paçka. Çoxdur. Kef edin. Bu çoxdur. Kef edin. Kef edim. Çox sağ ol, Məndə hələm çox, burada az bir pulu var. Ala, bunu da, sən götür. Kef edin. Çox sağ ol, xeyr. Yəni, məndə belə. İndi inandı? Məndə pul verə bilərsiniz, pulunuz çox qısa. Pul istəyir? Hə, pul istəyirəm. O, pul düşdü. Buyurun pulu. Bakıyorsun öleğine varur bir kere de gül ya. Sağ olun. Orada rahat 2000 dolar var. Çok sağ olun. Karısı gidebilirim. Ne? Karısı gidebilirim. Seherden bana niye fikir vermirsen? Öyle bildim aktyorluk ediyorsunuz. Mən Habibi Dubai'da geldi bura. Turist orada oteldə qalır. Çox buralarda gəzdiyim üçün buranın dilini azsan çoxdan bilir. Yani, qonaq eləyə bilərsiniz mənim. İstəyirsiniz birinci gedək, yemək yeyək, ondan sonra otelə qalxarıq. Gedək. Mən sizi gördüm, xoşuma gəldiniz. Oteldə nə vaxta qədər istəsiz qala bilərəm. Orada, mənim otel orada, Vito orada. Vito'ya mini, istəyirsiniz gedək birlikdə. Gedək. Habibi. Sen zaman yansın az ne bomba şeysen.